Mən istərdim bu gözəl rəqsləri bizə təqdim eləyən, yəni təbii ki, Elsevər müəllimin rəhbərliyi altında təqdim eləyən bu uşaqların azacıq da olsa, qısa kəlmələrlə də olsa ürək sözlərini dinləyək. Bax, adın nə oldu sənin? Ayşin. Ayşin, de görüm, sən kim həvəsləndirib belə rəqs etməyə? Özüm. Özün. Ancaq rəqsdən razısanmı və gələcəkdə davam edəcəksənmi? Bəli. Adınız? Fatima. Fatima, neçənci sinifdə oxursan? Dördüncü. Dördüncü sinifdə neçə müddətdə məşğulsan rəqslə? Bir ildir. Planlaşdırırsan da gələcəkdə məşğul olmalı. Bəli. Uğurlar arzulayıram. Adın? Fərhad. Fərhad, neçə müddətdə məşğulsan rəqslə? Dördə. Müəllimindən razısanmı? Bəli. Davam edəcəksənmi? Bəli. Çox gözəl. Adın? Vüsal. Vüsal. Vüsal, sən kimi həvəsləndirib evdə rəqs etməyə? Özüm. Özün ancaq. Efirlərdən baxıb həvəslənmişsən. Və gələcəkdə də davam edəcəksən yəqin ki. Çox gözəl uğurlar. Adım? Elgiz. Elgiz. Elgiz, sən kimi həvəsləndirib rəqsə? Özün mü yoxsa evdən? Özüm. Özün ancaq. Razısan mı müəllimindən? Bəli. Rəqs etməyi sevirsənmi? Bəli. Aha, çox gözəl. Adın nə oldu bu gözəl balanı bir qrup mu planda canlandıran? Yusif. Yusif, neçə müddətdir məşğul olursan rəqslə? Özün məşğul olursan. Sevirsənmi rəqs etməyi? Bəli. Çox gözəl uğurlar arzulayıram. Adın? Ramal. Ramal. Ramal, sən neçə müddətdir məşğul olursan rəqslə? 3 il. 3 ildir. Və gələcəkdə məşğul olmayı planlaşdırırsan yəqin ki. Uğurlar arzulayıram sizə. Keçək bax bizə gözəl vals təqdim edən bax bu gözəl balalara. Adın nədir? Ramal. Hə? Ramal. Aha. Sevirsənmi rəqs etməyi sən? Mama, papa, səni dəstəkləyirmi rəqs etməkdə? Özü. Özü sevir, özü. Çox gözəl. Sən adın nə oldu? Etibar. Bunlar yəqin ki, məktəbə getmirlər. Oxursan mı? Aha, oxumur hələ. Adın nə oldu bana? Bahar. Bahar, elədiyin rəqsi sevirsən mi, Vaysa? Bəli. Lap gözəl. Gələcəkdə rəqs edəcəksən mi? Bəli. Planlaşdırırsan demək. Adın nə oldu? Uğur. Uğur, lap gözəl. Bax, sənin adın elə uğurdu. İnşallah Allah təala sənə gələcəkdə, bax, belə gözəl uğurların bol olacaq. Gözəl uğurlar qismət eləyəcək. Məşğul olacaqsan da yəqin ki, gələcəkdə. Bəli. Lap gözəl. Bax, bu adın nə oldu? Fayzə. Fayzə. Bu Fayzədir, yoxsa onun bacısıydı mı? Birinci gündür rəqsə gəlir, eşitdiyimə görə, bildiyimə görə. Hə, sizdir, budur. Bax, bu bala, əziz və hörmətli televiziya tamaşaçıları, bax, bu bala sadəcə birinci gündür rəqsə gəlir. İlk tədrisi aldıqdan sonra müəllimindən artıq bugün səhnəyə çıxıb, efirə çıxıb, biz bu balaya gələcəkdə uğurlar arzulayırıq. Valideynlərini həmişə sevindirsin gözəl rəqslərini, eləcə də tamaşaçılarımızı da. Adın? İslam. İslam, neçə müddətdir məşğul olursan? Nə qədər vaxtı gəlirsən rəqsə? Bir ay olarmı? İki. İki aydır. Lap gözəl. Sənə uğurlar arzulayıram. Bu balanın adı nə oldu? Leyla. Leyla. Leyla, atan-anan sevinir mi sən rəqslərinə baxanda? Özün də sevirsən mi rəqs etməyi? Lap gözəl. Sənə adın nə oldu? Hüseyin. Hüseyin, neçə yaşın var? 7. Gələcəkdə də məşğul olacaqsan mı rəqslə? Lap gözəl. Bu adın nə oldu? Xədicə. Bax, bu Xədicə, bayaq sizə təqdim etdiyim, bax, o balaca qızın, birinci gündə gələn qızın bacısıdır. Öz bacısının rəqslərinə baxarkən stimul alıb, həvəslənib və rəqslərinə davam etməyi qərara alıb. Xədicə, bacına gələcəkdə də öyrədəcəksən mi rəqsləri? Lap gözəl uğurlar arzulayıram. Adın nə oldu bala? Əltoğrul. Əltoğrul, sən də sevirsən mi rəqs etməyi? Bəli. Gələcəkdə məşğul olacaqsan mı? Davam edəcəksən mi? Müəllimindən razısan mı, Elsevər müəllimindən? Çox gözəl, bütün bu balalara, öz adımdan, bütün bizim Klip Plus verilişinin yaradıcı heyəti adından və tamaşaçılarımızın adından uğurlar arzulayıram. Elsevər müəllimi doğrudan da sevə-sevə izlədik sizin quruluşunuzda olan rəqsləri. Allah bu balalara can sağlığı versin. Yəqin ki, bu rəqslərin davamı da olacaq. Sizə öz işlərinizə çox böyük uğurlar arzulayırıq. Gələcəkdə daha böyük proyektlərlə bizim efirlərdə görünmənizi sizlərə arzu edirik və bu ümidlərlə gözləyirik. Əziz və hörmətli televiziya tamaşaçıları, bununla da Klip Plus bugünkü işini efirdə sona çatdırır və ümidvaram ki, bu bir saat boyunca bizlərlə birlikdə oldunuz. Üzlərinizdən təbəssüm və sevgi hissləri əski olmadı. Bu gözəl balaların ifasında pozitiv rəqsləri dinləyərkən əhval-ruhiyyəniz yüksəldi və verilişimizin